Dağlıq Qarabağ Azərbaycandır və bütün dünya bunu belə tanıyır. Azərbaycanın ərazi bütövlüyü bərpa olunmalıdır. Prezident İlham Əliyev Şərq tərəfdaşlıq ölkələrinin video konferans formatında sammitində çıxışı zamanı belə deyib. 2 il bundan əvvəl Brüsseldə Azərbaycan və Avropa İttifaqı arasında tərəfdaşlıq prioritetləri sənədinin paraflandığını xatırladan dövlət başçısı deyib ki, burada hər iki tərəfin müstəqillik, suverenlik, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığı prinsiplərinə sadiqliyi vurğulanır. Ermənistan və Azərbaycan arasında olan münaqişə eyni prinsiplər əsasında həll edilməlidir. Ermənistan, Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazisinin 20%-nin işğalını davam etdirir. Dağlıq Qarabağ və Azərbaycanın daha 7 rayonu 30 ilə yaxındır ki, Ermənistanın işğalı altındadır. Ermənistanın etnik təmizləmə siyasəti nəticəsində 1 milyondan artıq Azərbaycanlı qaçqın və məcburi köçkünə çevrilmişdir. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi Ermənistan qoşunlarının Azərbaycanın bütün işğal edilmiş ərazilərindən qeyd şərtsiz və tam çıxarılmasını tələb edir. Ermənistan bu qətnamələrə, habelə ATƏT, qoşulmama hərəkatı, NATO, Avropa Parlamenti və digər beynəlxalq təşkilatlar tərəfindən qəbul edilmiş müvafiq sənədlərə əməl etmək əvəzində işğal edilmiş ərazilərdə qeyri-qanuni məskunlaşma siyasəti həyata keçirir. Danışıqların mahiyyət və formatını məhv etməyə çalışan Ermənistanın baş nazirinin dediyinin əksi olaraq, Dağlıq Qarabağ Ermənistan deyil, Dağlıq Qarabağ Azərbaycandır və bütün dünya bunu belə tanıyır. Azərbaycanın ərazi bütövlüyü bərpa olunmalıdır. Dövlət başçısı deyib ki, işğala və humanitar fəlakətə baxmayaraq, Azərbaycan sosial-iqtisadi inkişafda böyük nəticələr əldə edib. Son 16 ildə ümumi daxili məhsul 3 dəfə artıb, yoxsulluq səviyyəsi 49%-dən 5% enib. Avropa İttifaqı bizim əsas ticarət tərəfdaşımızdır. Prezident İlham Əliyev Avropa İttifaqının enerji təhlükəsizliyində mühüm rol oynayacaq, Cənub Qaz Dəhlizinin önəminə diqqət çəkib. Ölkəmizin koronavirus infeksiyasına qarşı atdığı addımlar barədə tədbir iştirakçılarına məlumat verib. Ümumdünya Səhiyyə Təşkilatı koronavirusla mübarizədə Azərbaycanın nümunəvi ölkə adlandırıb. Qoşulmama hərəkatının 120 üzv ölkəsinin yekdil qərarı ilə 2019-cu ildə təşkilata sədr seçilən Azərbaycan bu il mayın 4-də hərəkatın COVID-19-a həsr edilmiş onlayn formatda zirvə görüşünü təşkil etmişdi. Biz Avropa İttifaqı və Afrika İttifaqının həmin tədbirə qoşulmalarını yüksək qiymətləndiririk. Ali nümayəndə cənab Josep Borrell video müraciətinə görə təşəkkürümü bildirmək istəyirəm. Ümid edirik ki, bu Avropa İttifaqı və qoşulmama hərəkatı arasında fəal əməkdaşlığın başlanğıcı olacaq. Biz həmçinin BMT Baş Assambleyasının COVID-19-a həsr edilmiş dövlət və hökumət başçıları səviyyəsində video konferans vasitəsilə xüsusi iclasının keçirilməsini təklif etmişik. Azərbaycan pandemiya ilə mübarizə üçün Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon dollar həcmində könüllü maliyyə yardımı ayırmışdı. Eyni zamanda ölkəmiz bugünə qədər 29 dövlətə humanitar yardım göstərib və bu işi davam etdirməyi planlaşdırır. Tədbirdə iştirak edən Ermənistanın başnaziri Nikol Paşinyan replika ataraq Azərbaycanı irqçi siyasət yürütməkdə ittiham edib. O, Ramil Səfərovun əfv edilməsini güya buna nümunə kimi göstərib. Azərbaycan prezidenti Nikol Paşinyanın bu replikasına cavab verərək onun yalanlarını ifşa edib. Çıxışımda dediklərim beynəlxalq təşkilatların qətnamələrinə əsaslanan tarixi həqiqətdir. Birincisi, bu, hər kəsə bəlli olan bir faktdır ki, Ermənistan Azərbaycanın ərazisini işğal edib. İkincisi isə, Ermənistanın baş nazirinə irqçilik haqqında danışmağı məsləhət görməzdim. Çünki erməni terrorçuları dünyaca məşhurdurlar. Parisin Orli Havalimanında terror hadisəsi törədən Karapetyan soyadlı şəxs sonradan Ermənistana ekstradisiya edilib və Ermənistan prezidenti tərəfindən əfv edilib. Məhz buna görə belə məsələlər ətrafında müzakirə gedəndə ona sakit oturmağı tövsiyə edərdim. Prezident İlham Əliyevin çıxışında xatırlatdığı hadisə 1983-cü il iyulun 15-də Parisin Orli Havalimanında baş vermişdi. Asala terror təşkilatının üzvü Varujan Karapetyanın başçılığı altında həyata keçirilən Türk Hava Yollarının kassası qarşısında törədilən qanlı terror aktında həlak olan 8 nəfərdən ikisi Türkiyə,
4-ü Fransa, 1-i Amerika Birleşmiş Ştatları, 1-i isə İsveç vətəndaşıydı. Terror zamanı 55 nəfər də yaralanmışdı. Karapetyan istintaqa ifadəsində hadisəni törətdiyini boynuna alaraq əslində əsas məqsədin bombanı təyyarənin içində partlatmaq olduğunu etiraf etmişdi. Törətdiyi cinayətə görə Fransa məhkəməsi onu ömürlük həbs etsə də 2001-ci ildə Karapetyan Ermənistana ekstradisiya olunur. Burada qəhrəman kimi qarşılanan terrorçu Ermənistanın o vaxtki baş naziri Andranik Margaryan tərəfindən qəbul edilir, mənzil və işlə təmin olunur. Bu bir daha onu göstərir ki, qanlı terror törədən insanın Ermənistanda qəhrəmanlaşdırılması adi haldır. Bu, Ermənistanda terrorizmin dövlət səviyyəsində dəstəkləndiyini göstərən çox saylı faktlardan biridir.